dostlar. Gəldi çıxdı indi. Azərbaycanın xarici işlər naziridir. Oğlan nə deyirsən, nə çıxış edir? Nə danışacaq? Elanla İlhamın boş-boş söhbətlərini burada camiatın baş, dünyanın başını qatacaq. Ceyhun Bayramov danışır. İqlim dəyişikliyindən, Azərbaycan rolundan danışır. Görsən mən sənə dedim ki, o Qarabağ məsələsini bağlar. Eyni söhbətləri, eyni. Qarabağ bitdi də, başqa bir şey danışın, boş-boş şeylərlə danışın. Hətta ermənilər deyir ki, Qarabağ Azərbaycanlıdır. Tam tanıyır da, biz də deyirik ki, Qarabağ bizimdir. Görək, imkan olsa onunla. Səncə danışacaq yoxsa? Çıxış eləyən kimi gedək bir. Gedək, görüşək. Hayəf ki, cənab İlham Əliyev gəlmədi. Gələn dəfə gələr, gözləyirik onu. Gələnli tədbir eləyərik, çağırarıq xarici işlər nazir nümayəndələrdə, onlar da sözünü desin. Sabah da Azərbaycanın tədbiri var, gedəcək orada. 3.30-a özləri ofisial bizə deyibdilər, açıqdır, gəlin sualınızı verin. Mənim başqa tədbirim var, ola bilsin, mən gəlib, gələnmədim. Baxarıq da, vacibliyə baxarıq. Hayəf ki, o boyda sammitə gəlmədi. Mənə elə gəlir ki, bir erməni Nikol Paşinyanı da görməmişəm bu. Ararat Mirzayanı görmüşəm bu koridorlarda. Bəlkə İlham Əliyev deyir ki, Paşinyan gəlmir, mən ona görə gəlmirəm. Ola bilər, ola bilər. Hər şey ola bilər. Müharibə deyirsən başlayacaq, bu yaxınlarda belə gedir, belə oxşuyur. COP29-dan sonra istisna eləmirəm ki, nəsə oldu. Ceyhun Bayramovdan selfie çəkdirik. Dostlar, görürsünüz də, Ceyhun Bayramov orada danışır. İyi sözlərdir. İyi sözlərdir. Başqa bulan söz yoxdur. Bir yarışımdan. Dayanıqlı inkişaf barədə danışır. Millət acından ölür Azərbaycanda. Təbii ki, düşünürəm ki, ərazi bütövlüyü barədə danışır. Deyir ki, deyir ki, Ermənistanla bir-birimizə ərazi bütövlüyünü tanıyırıq. Yəni, bunu belə saxla. Bir Ceyhun bəlli. Neçə nəfər türmədə yatır, COP29 keçirirdilər bir abicilər. Danışır da Ceyhun. Mən orada yer gəlmişəm. Ona tapışdırdılar, get danışdı, boş-boş. Əliyev qorxusundan gəlməyibdir, bu da boş-boş danışır. Mənə elə gəlir ki, nəsə var? Sonra Putin kimi qorxur, bəlkə ki, onu da tutacaqlar, deyirsən, amma bir şey yoxdur axı. Onun hələ rozikada yoxdur axı, bağqada. Mən sən deyirəm ki, COP29-a görə gəlmiş, deyir, onsuz da hamı gəlib, mənim yanıma gələcək. Görürsən, deyir ki, COP29-dan,
COP29 və bundan mötəbər tədbir olacaq. 100 min iştirakçı olacaqsın iştirak edəndir. Yəni, xaricdən rəsmən 50-55 min adam gələcək Azərbaycan, 60 min kimi adam gələcək. Bu, New York-dakı General Assembly yanında qərət edəcək. Yəni, İlham Əliyevin bəlkə səsini kəsdilər. Səsini kəsdilər, Ceyhun Bayramov. Ceyhun Bayramov danışdı. Çatdıramadı. Eyb yox, görürsünüz. Gedək, bəlkə aşağıda görək. Gedək, bax, bəlkə Ceyhun bəyə. Gedək. Görək. Gedək, baxaq görək. Ceyhun Bayramov. Gedək, bax. İlgən. Deyirəm, hayır, ver. Nə ağır, nə kəsir bu Ceyhun Bayramovun çıxışından, hə? Çıxış elədi, gedək, baxaq, görək, nə deyir müəllim? Hə, Ceyhun Bayramov da çıxış elədi, dostlar, gördüyünüz kimi. Elə mən nə dedimsə, onu çıxış elədi. Əvvəlcədən elə... Boş-boş söhbətlər danışırdı. Çıxıb, Azərbaycanlıların gələcəyi... Qalıb bir yanda, bunlar... Bunlar da COP29-dan danışırlar. Daha çox hakim elitanın gələcəyi maraqlandır heç. Azərbaycan xalqının gələcəyi o qədər də maraqlandırmır. Çünki ən azından... O abzats onun da araşdırmasını eləmişdi də. O da cinayətkarın biridir, cəmələrini. O belə deyək də, cinayətkardır, cinayətkardır, gərək barəsində məhkəmə hökmü olsun. Korrupsiyonerdir ama. Korrupsiyoner 100%. Çünki mən şey... Nazir o və bu maaşla həmin mülkləri ala bilməz. Yox, bax, mən sənə bir şey deyim də. Deməli, bir öyrətmək olmasın da. Cinayətkar, biz deyə bilirik, əgər barəsində qanuni hökm var. Amma korrupsiyoner biz deyə bilirik, çünki Azərbaycan 2005-ci ildə BMT-nin korrupsiyaya qarşı konvensiyanı ratifikasiya eləyib. Orada göstərilir ki, yəni məmur və yaxud public şəxs özü və yaxınları maliyyə bəyannaməsini, gəlir bəyannaməsini, daşınan-daşınmaz əmək barədə bəyannaməni təqdim etmirsə ictimaiyyətə, onu korrupsiyoner adlandırmaq olar. Tam əliyib, deməli, açıq-açıq hamısını korrupsiyoner deyək. Yəni, bu palq adlıq qansa korrupsiyoner deyilir cinayətkərdir, amma biz korrupsiyoner deyirik. Çünki konvensiyaya görə o korrupsiyoner. Dostlar, abunə olun kanalımıza. Əgər Ceyhun Bayramovu görsək, suallarımızı verə bilərik. Səncə Ceyhun Bayramov danışar, yoxsa yox? İnanırım ki, mən ondan suallarımı vermişdim. Belə deyək, birinci gün tərəddüd eləmişdi, ikinci gün dedim ki, yenə tərəddüd edirsiniz, yaxınlaşdı. Bir-iki sual verdim Azərbaycan Avropa Şurasındakı gələcəyi ilə bağlı. Danışdı. İndi gedək yenə. Gedək çalışaq. Dostlar, biz gördüyünüz kimi Summit of the Future gəlmişik. BMT-nin baş qərargahındayıq, New York-da. İndi liftimizi çağıraq, gedək. Gedək görək, Ceyhun Bayramovla görüşək. Gedək. Ceyhun Əliyevə böyük-böyük salamlar. Bütün Azərbaycanlılara salamlar deyək. Dünya Azərbaycanlılarına. First. Yes, ma'am. That is nice. The entire lift is good. You know what's the third, you said? I need to get to the UN delegates. That's on. You got to go to one base. Thank you.